Salam əziz izləyicilər. Bugün sizə Nigar xanımı təqdim edəcəm. Nigar xanımın gözündə uzun müddətdir miopik astigmatizm var idi və uzağı zəif görməndən əziyyət çəkirdi. Dünən icra etdiyim ekzamer lazer əməliyyatından sonra bugün %100 görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Rəhimova Nigar, 24 yaş, 4 ildir uzaq görmədən əziyyət çəkirdim. Instagramda Gülşən həkiminin səhifəsini tapdım, izlədim, çox xoşladım. İçimdə güvən yarandı. Yaxşı ki də yarandı, gəldim, dünən əməliyyat olundum. Bir gün əməliyyat olunmağıma baxmayaraq, fərq ortadadır, hiss eləyirəm, görürəm, çox yaxşıdır. Çox şükür, çox sağ olsun və hamıya tövsiyə edirəm.